Hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Faizsiz daxili kreditlə 2 otaqlı təmirli mənzil çəkib sizin üçün təqdim edirik. Mənzilimiz Xırdalan şəhəri Qafqaz Universitetinin yanında yerləşir. Ümumi sahəsi 67 kvadratdır. İlkin ödəniş 45 min manat, 60 ay ayda 1200 manat olmaq şərti ilə satılır. 4 mərtəbəli çox super binanın 3-cü mərtəbəsində yerləşir. Orijinal 2 otaqlı mənzildir. Təmiri yüksək səviyyədə təmin olunubdur. Binanın tikilişi, keyfiyyəti maksimum dərəcədə nəzərə alınıbdır. Təmir də əladır. Mənzilin əsas giriş hissəsi tam təmirlidir. Təmirdən sonra yaşayış olmayıb. Bəri gəl, deməli mənzilə daxil olduqda sol tərəfdə burada yerləşir bizim qonaq otağımız. Qeyd edim ki, faizsiz daxili kreditlə rəsmi iş yerinə ehtiyac yoxdur. Tək şəxsiyyət vəsiqəsi ilə birbaşa notarial qaydada alqı-satqı aparılır. Mənzilimizin qonaq otağıdır. Burada yerləşir mənzilimizin iri mətbəx hissəsi, mətbəxdən eyvana çıxış var. Koridorun baş hissəsində qəşəng geniş bir sanuzelimiz var. Sanuzelin də təmiri əladır və burada da super bir dənə yataq otağı. Bir daha qeyd edirəm, Xırdalan şəhəri Qafqaz Universitetinin yaxınlığında 4 mərtəbəli tam əla binanın 3-cü mərtəbəsində 67 kvadrat, ilkin ödəniş 45 min manat, 60 ay ayda 1204 manat olmaq şərti ilə notarial qaydada alqı-satqı aparılır. Heç bir zaminə, şəxs, banka ehtiyac yoxdur. Qiymət dəyişmir, faizsiz daxili kreditlə super mənzillərdir. Bu mənzildən sadəcə bir ədəd qalıb, digər bütün mənzillər satılıb. Əlavə sual olarsa zəng edib məlumat alıb gəlib mənzillərə yerindəcə baxa bilərsiniz.